Dəyərli izləyicilər, İşgüzar səhərin ikinci saatından biz sizi salamlayırıq. Bu saat ərzində iki əsas mövzu ilə bağlı müzakirəmiz olacaq. Onlar hansılardır? Qısa olaraq anonslardan sizə təqdim edək. Virtual cinayətlərə qarşı hansı hüquqi addımlar atılması vacibdir? Bu barədə hüquqşünas qonağımız olacaq. Dünya ölkələrində mavi yanacağın qiymətində tarixi rekord qeyd alınıb. Ölkələr çıxış yolunu nədə görürlər, bu barədə müzakirə aparacaq. Bəli, yeri gəlmişən dünən sosial şəbəkələrdə baş verən proseslər və eyni zamanda Facebook-un serverinin çökməsi çox ciddi problemlərə gətirib çıxartdı və ilkin olaraq elə Facebook-un özünün ümumiyyətlə dünya iqtisadiyyatına çox ciddi iqtisadi zərərlər vurdu. Bu haqda da danışacaq və qısa məlumatlarınız var, istəyərdik onları təqdim edək və sonra qonaqla söhbətimizi aparaq. Bəli, sosial şəbəkələrdə Facebook, Instagram və WhatsApp-da dünən gecədən etibarən müəyyən problemlər yarandı və saatlarla insanlar ondan istifadə edə bilmədilər və 7 saatdan çox davam etdi bu problem. Azərbaycanda bu hadisə insanlarda sərhəddə gərginlik olduğu xəbərlərinin yayılmasına da səbəb oldu. Yəni, belə bir şayələr də yayıldı, amma daha sonra Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən məsələnin daha qlobal xarakter daşıdığına dair açıqlama gəldi. Belə yer gəlmişən 7 saatdan çox işləməyən platformalar dünya iqtisadiyyatına 500 milyard dollara yaxın zərər vurduğu deyilir. Və Facebook şirkətinin özün isə zərərləri 7 milyard dollara yaxınlaşdı. Amma bəzi ekspertlərin, mütəxəssislərin qeydlərinə əsasən bu zərərlər minimaldır və qlobal iqtisadiyyata vurduğu zərərin həcmi artmaqda davam edəcək. Problemin yaşandığı ilk saatlarda, hətta ilk 2 saatda Telegrama sürətli şəkildə axın oldu və hər kəs məhz o sosial şəbəkəyə üst tutmağa başladı. Forbes jurnalının açıqlamasına görə isə Mark Zuckerberg'in reytingi gerilədi, 6-cı pilləyə düşdü dünyanın ən zəngin insanları arasında. Və dünyanın ən bahalı bu şirkətlərin səhmləri də çox sürətlə dəyişməyə başladı. Elə dünəndən etibarən həm Facebook, Instagram, WhatsApp, Messenger və digər bu kimi platformaların dəyəri kəskin itkilərə məruz qaldı. Telegramın səhmləri isə bahalaşdı. Bəli, hacker hücumundan əlaqələndirənlər var idi bunu, amma New York Times-dan bir açıqlama gəldi və New York Times-in müxbiri söylədi ki, bu hacker hücumu deyil, çünki hər üç sosial şəbəkə bir-birindən fərqli çalışır. Burada nəsə fərqli bir məqam var, amma o məqamın dəqiq olaraq nə olduğuna dair açıqlama gəlmədi və Mark Zuckerberg öz izləyicilərindən üzr istədi, söylədi ki, bu problem tezliklə də olmasa bir müddət sonra aradan qaldırıldı və Facebook işçiləri öz idarələrinə daxil ola bilmədiklərinə dair də açıqlama verdilər elə gecə saatlarında, çünki giriş kartları tamamilə bloklanmışdı deyə söyləndi. Hacker hücumuydu yoxsa yox, buna dair tam məlumat əldə olunmadı və açıq suallar qaldı, amma bütün hallarda bugün dünyanın əsas problemlərindən biri də kiber hücumlardır və kiber təhlükəsizlik məsələsidir. Çünki biz virtual dünyaya axın etdikcə bu problemlər də sürətli şəkildə böyüyür. Deməli, ciddi tədbirlər görülməsinə ehtiyac var. Azərbaycanda da bu istiqamətdə bir çox işlər görülür. Hətta reytingi də diqqətinizdə çatdıracaq, çünki qlobal kiber təhlükəsli istiqamətində işlər görülür və davamlı olaraq bu sahədə nəticələr də açıqlanır. Elə 2021-ci il üzrə bəzi göstəricilər var, qlobal kiber təhlükəsli indeksi açıqlanıb və bunu Beynəlxalq Telekommunikasiya İttifaqı bəyan edib. Göstəricilər əsasən indeks göstəriciləri Birləşmiş Ştatlarda 100%-dir. Növbəti yerləri Böyük Britaniya, Səudiyyə Ərəbistanı, Estoniya və Koreya tutur. Daha sonra isə Singapur, İspanya, Rusiya, Birləşmiş Ərəb Əmirlikləri siyahıda yer alır və təbii ki, 98 göstərici ilə Malayziyada Birləşmiş Ərəb Əmirlikləri ilə təxminən eyni yerdə qərarlaşıb. Litvada bu göstərici 97, tam %93-dür. Növbəti ilk onluqda Yaponiya, Kanada, Fransa və Hindistan yer alır və biraz əvvəl də qeyd olunduğu kimi, ölkəmizdə də son vaxtlar virtual məkanda baş verən cinayətlərin halları da çox sürətlə artır. Bu haqda da biz qonağımızla ətraflı
danışacağıq. Bəli, az sonra Azərbaycanda kiber təhlükəsizlik məsələlərinə dair bəzi göstəriciləri də diqqətinizə çatdıracağıq. Amma gəlin, ilkin olaraq qlobal dünyaya nəzər yetirək, daha sonra isə Azərbaycana keçəcəyik və studiyamızın qonağı var. Bəli, istəyərdik ki, biz ekspert, hüquqşünas Roman Qaraşovla bu haqda danışaq. Roman bəy, buyurun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun, xoş gördük sizi studiyamızda. Xeyir olsun, təşəkkür edirəm. Roman bəy, son vaxtla xüsusilə virtual cinayətlərin sayı çox sürətlə artıb. Eşidirik ki, izləyirik ki, narkotacirlər bu da çoxlu kifayət qədər pul qazanmağa başlayıblar. Banklarla bağlı, bank kartlarla bağlı bu problemlər var və çoxları bir-birlərini şantaj eləməyə başlayıb. Ümumiyyətlə, nə baş verir bu aləmdə, niyə bu proseslər bu qədər açıq baş verə bilir? Bəli, bugün həyatımızın əksər hissələri artıq rəqəmsallaşıb, rəqəmsal platformalara keçib. Belə deyək ki, biz maliyyə əməliyyatlarını, gündəlik iş həyatımızın böyük hissəsini demək olar ki, bu platforma vasitəsində rəqəmsal texnologiyalardan istifadə etməklə informasiya mübadiləsi edirik. Əvvəllər daha çox zərərli informasiyaya qarşı mübarizədən söhbət gedirdisə, artıq digər cinayətin istiqamətləri olduqca çox şaxəli olmuşdur. Belə ki, Respublikamızda qeyd edim ki, durmadan artmaqda olan bir dələduzluq tendensiyası rəqəmsal texnologiyalar vasitəsilə, yəni mobil cihazlardan, internet kommunikasiya texnologiyalarından müəyyən linklərin e-mail poçtlara göndərilməsi vasitəsilə və digər vasitələrlə, hətta səs bənzərliyi yaratmaqla belə deyək ki, mobil telefonların belə oxşarlarını həmin nömrəyə, nömrənin belə deyək, internet platforması vasitəsilə kopyalanması, bu cür informasiyalar vasitəsilə zənglər olunmaqla, səs oxşarlığı etməklə, müəyyən mesajların göndərilməsinə və s. Yəni, müxtəlif üsul və vasitələrlə bugün insanlar dələduzluğun qurbanı olurlar. Hansı ki, onların daha çox informasiyasız, daha az məlumatlı şəxslərdən istifadə edirlər. Məsələn, pensiya yaşına çatmış şəxslərə zəng olunmaqla bildirirlər ki, bankdan sizə zəng olunub, siz bankın üzərində olan rəqəmləri deyin, daha sonra sizə bir SMS gələcək, o nömrəni təsdiq edin ki, digər şəxslərin əlinə keçməsin bu məlumatlar. Hansı ki, o informasiyanı, bəli, bu metodlar daha geniş yayılmışdır və xüsusən də ahıl yaşda olan şəxslər, onlar bu təhlükəsizlik meyarlarını dərhal analiz edə bilmədiklərinə görə, bəzən də informasiyasız olduğuna, bu cür məlumatlara əhəmiyyət vermədiklərinə görə bu cür dələduzluqların qurbanı olurlar. Eyni zamanda müəyyən mal və ya xidmət alan, daha çox biz bu cinayətlərin törədilmə üsullarını qeyd edirik ki, vətəndaşlarımız məlumatlı olsunlar ki, bu cür hallarla qarşılaşdığı zamanı hansı adımları atmalıdır, yaxud nə cür çəkinməlidir, özlərini qorumalıdırlar. Hesab edir ki, bu cinayətlərin profilaktikasında ən önəmli adımlardan biridir. Daha sonra saytlarda müxtəlif informasiyaları yerləşdirərək, məsələn, xüsusən sosial şəbəkələrdə təmir tikinti adıyla, mebel satışı adıyla vətəndaşların olduqları ünvana yaxınlaşırlar, müəyyən ölçülər və s. götürməklə müəyyən beh məbləğləri alırlar. Bu, adətən böyük rəqəmlər olmur. Lakin silsilə bu cinayət əməllərinin törətdiklərinə görə durmadan təkrarlanır və bu cür müraciətlərin də sayı hüquq-mühafizə orqanlarına və digər dövlət orqanlarına artmaqdadır. Eyni zamanda, bayaq qeyd etdiyiniz kimi, narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə bağlı qeyd etmək lazımdır ki, ölkə ərazisinə daxil olduqdan sonra həmin narkotik vasitələrin hərəkəti ilə bağlı müxtəlif vətəndaşların cəlb olunması, onlara müəyyən ödənişlər edilməsi və nəticədə bir çantanın bir ünvandan digərinə çatdırılmaqla müəyyən gəlir əldə etməsi və qarşı tərəfin kim olduğunu belə bilmədən, bəzən də nə etdiklərinin belə o qədər də əhəmiyyət verməyən vətəndaşlar bu cür cinayətlərdə köməkçi qismində iştirak edirlər və cinayət məsuliyyətinə cəlb olunurlar. Nəticədə həmin şəxsləri, əsl cinayətkarı aşkar etmək mümkün olmasa da, Respublika ərazisində o narkotik vasitənin dövriyyəsini təşkil edən, bu işdə belə deyək, köməklik göstərmiş şəxslər birbaşa məsuliyyət daşıyırlar, bilməlidirlər ki, bu cür əməllər tanımadıqları, bilmədikləri şəxsin çantalarını, müəyyən əşyalarını, hansısa ünvana çatdırılması və s. digər məqsədlər də ola bilər. Yəni, bunu bilsinlər vətəndaşlarımız və bu cür cinayətlərin qurbanı olmasınlar. Təbii ki, bunu müəyyən etmək çox çətin prosesdir. Çünki insanlar davamlı şəkildə onlayn alış-veriş edirlər və yaxud da
bir-birinə güvənirlər. Söylədiyiniz kimi yolda kimsə sizə bir çanta verir və yaxud da bir paket verir. Bunu hansısa bir ünvana çatdırmağınızı xahiş edir. Həm cəmiyyətimizdən doğan bir doğmalıq var insanlara qarşı, həm də söylədiyimiz o onlayn platformalardan sürətli şəkildə istifadə etmə məsələsi var. Bəs belə olan halda insanlar özlərini necə müdafiə edə bilərlər və yaxud da həmin o cinayətkarları necə aşkarlaya bilərlər, necə doğru və ya yanlış olduğunu müəyyən edə bilərlər? Burada artıq cinayətlərin o qədər növ müxtəlifliyi yaranmışdır ki, konkret bir metodla bütün virtual məkan vasitəsilə, yəni rəqəmsal texnologiyalarını istifadə etməklə törədilən cinayətlərin qarşısını almaq mümkün deyildir. Vətəndaşlar ilk öncə bilməlidirlər ki, məsələn, bu il ərzində, 9 aya ərzində 150-dən çox bank kartlarında olan məlumatları əldə etməklə onların vəsaiti mənimsənilmişdir. Bank heç bir halda vətəndaşdan o məlumatları istəyə bilməz. Məsələn, zəng etməklə bank əməkdaşı heç bir halda onun kartının bütün rəqəmlərini və sonra təsdiq kodunu və s. bu kimi arxasında olan 3 rəqəmi, yəni bu cür informasiyaları bank heç bir halda vətəndaşdan istəyə bilməz. Hər hansı bankla bağlı ciddi bir problem aşkar olunarsa, yaxud kartlarla bağlı hər hansı bir ciddi bir problem aşkar olunarsa, bu zaman bank sadəcə onun müəyyən təsdiq edici şəxsiyyət vəsiqəsi və digər sənədlərlə banka yaxınlaşmaq, hər hansı bir yaxında olan filiala müraciət etməsini və s. tövsiyə edə bilər. Yəni, vətəndaşlar ilk öncə bilməlidirlər ki, məsələn, bank kartları vasitəsilə törədilən cinayətlərin böyük əksəriyyəti zənglər vasitəsilə, məsələn, bank adından, yaxud hər hansı qurum adından müraciət olunur. Eyni zamanda oxşar situasiya ilə bağlı hər hansı pul ödənişi edəcəkləri, məsələn, satışda bir nəqliyyat vasitəsi və ya hər hansı bir əşyanın satışını həyata keçirmək istəyir, bu zaman sayta daxil olur, ora müəyyən məlumatları, eyni zamanda satacağı əşyanın foto şəkilini, digər məlumatlarını daxil edir, eyni zamanda mobil nömrəsini. Həmin mobil nömrə vasitəsində digər ölkədə olan bir şəxs, xüsusən də nəqliyyat vasitələrindən bağlı qeyd etmək istəyir, müraciətlərin çoxluğu Qazaxıstan ərazisindən olub bu cür müraciətlər. Onun ölkədən kənarda olmasını, həmin nəqliyyat vasitəsinin dəyərinin məhz bank vasitəsinin ödəniləcəyini bildirir, ona görə ondan kart məlumatlarını istəyir. Bütün kart məlumatlarını dəqiqləşdirəndən sonra isə o kartda olan bütün vəsaiti belə deyə götürür və bunun qarşısının alınması yaxud həmin vəsaitin geri qaytarılması isə ciddi bir problemdir. Çünki həmin şəxsin özünün kimliyini müəyyən etmək olmur. Bəzən o ödəniş kartdan çıxarılan vəsait üçüncü bir ölkəyə köçürülür, orada yerləşən banka köçürülür və belə bir mürəkkəb mexanizmlə işlədiklərinə görə bu cür şəxslər asanlıqla gizlənə bilirlər və qapalı cinayətlərin, yəni latent cinayətlərin də sayı olduqca artmaqdadır. Çünki cinayət məsuliyyətinə cəlb etmək üçün şəxsin şəxsiyyəti müəyyən olunmalıdır, onun barəsində dəqiq məlumatlar müəyyən olunmalıdır. Lakin bu cür cinayətləri törədən şəxslərin əksəriyyəti, belə deyək, şəxsiyyəti bəlli olmur, yaxud ölkə ərazisində olmur. Ona görə də hesab edirik ki, vətəndaşlar daha çox, məsələn, malların və ya xidmətlərin alınması zamanı, məsələn, virtual məkandan istifadə etməklə, onlayn satış platformalarından istifadə etməklə alış-veriş etdikləri zamanı, digər xidmətlərdən faydalandıqları zamanı, məsələn, xarici ölkələrdə yerləşən daha böyük platformalar var. Məlumdur ki, Amazon və digər böyük şirkətlər vardır ki, hansılar ki, onların fəaliyyəti uzun illərdir, davamlı xarakter daşıyır. Və hər kəs demək olar ki, bu xidmətlərdən istifadə etmişlər. Lakin tanımadıqları saytlara girərək kart məlumatlarının ora daxil edilməsi, eyni zamanda belə deyək, bəlli olmayan daha ucuz qiymətlə aldatma halları çoxdur. Məsələn, qeyd olunur ki, əgər siz nə üçün bu saytdan istifadə etdiniz, yaxud məhz bu məhsulu seçdiniz? Görünür ki, əksər vətəndaşlar məhz ucuz olduğuna görə bu məhsulları seçdilər. Yəni, meyar kimi əsasən güvənilir şirkətlərə müraciət etmələri tövsiyə olunur. Hansı ki, ucuz məhsulun arxasında böyük bir risk dayandığını da unutmamalar tövsiyə olunur. Söylürük ki, insanlar diqqətli olmalıdırlar və yaxud da müəyyən qaydalara əməl etməlidirlər. Amma bütün hallarda biz daha ucuz məhsul axtarırıq hər bir vətəndaş və etibarlı olan şirkətlər, iri şirkətlər də bunu adətən daha baha qiymətə satırlar. Bəzi kiçik şirkətlərdən doğrudan da daha ucuz qiyməti əldə etmək olur.
Belə olan halda isə söylədiyiniz məqamlar ortaya çıxır. Ya vətəndaş öz cibindən daha çox sərf etməlidir etibarı nəzərə alaraq, ya da ucuz məhsula gedib risk etməlidir. Bəs məhkəmə qərarı buna dair nə deyir? Yəni, tutaq ki, hüquqşünasa müraciət etdi və söylədi ki, qeyri-müəyyən bir platformadan hər hansı bir məhsulu əldə edib, amma indi onu ona vermirlər. Yəni, artıq satış həyata keçirilmir. Bəli, olduqca maraqlı məqama toxundunuz. Çünki xaricdən mal alan şəxslər xüsusən həmin məhsulların ölkəyə çatdırılması ilə bağlı olduqca böyük çətinliklər yaşayırlar. Xüsusən pandemiya dönəmində məlumdur ki, birbaşa fiziki olaraq ölkə xaricinə gedə bilmədiklərinə görə əksər şəxslər məhz öz tələbatlarını onlayn platformalar vasitəsilə ödəməyə çalışıblar. Qeyd edeyim ki, bəli, iri şirkətlərin, xarici beynəlxalq şirkətlərin müəyyən Respublikamızda fəaliyyət göstərən çatdırılma xidmətləri ilə bu cür xidmətləri göstərən şirkətlərlə kontraktlar əsasında fəaliyyət göstərdiyi məlumdur. Lakin digər qism şirkətlərin isə bu cür müqavilələri, əməkdaşlıq sazişləri və s. yoxdur. Çatdırılma ilə bağlı məsuliyyət təbii ki, o çatdırılmanı həyata keçirən şirkətin üzərindədir. Çünki o, əgər mal müvafiq ambara çatdırılıbsa, həmin ambardan ölkə ərazisinə çatdırılana qədər, vətəndaşa təqdim edilənə qədər bütün bu marşrut boyu risklər təbii ki, çatdırılma şirkətinin üzərindədir. Lakin həmin məhsul hər hansı bir platformadan alındığı zamanı müvafiq şirkətin ambarına, yəni, yaxud müqavilədə nəzərdə tutulmuş məntəqəyə çatdırılması vacibdir. Yəni, o yalnız məhsulu təhvil götürdükdən sonraki hissəyə cavabdehlik daşıyır. Ona görə də bu cür kontraktların, müqavilələri olmayan şirkətlərdən məhsulların alınması və onların çatdırılması zamanı hər hansı problem yaranarsa, birbaşa hansı şirkət vasitəsilə alınıbsa, yəni çatdırılma şirkətinin burada heç bir məsuliyyəti yoxdur. Yalnız hansı platforma vasitəsilə həmin məhsul əldə edilibsə, ora müraciət etməlidir və problemin oradan həllini tapmalı. Lakin hüquqi mexanizmlərə gəldikcə isə burada hər hansı bir hüquqi mexanizmlər mövcud deyildi. Belə aydın olur ki, əslində hüquqi baxımdan heç bir məsələ həll olmayacaq. Yəni, xeyr, elə deyil. Ölkə ərazisində baş verən dələcilik halları ilə bağlı, qeyd etdiyimiz kimi, virtual məkanda müəyyən texniki vasitələrdən istifadə etməklə vəsaitin mənimsəlilməsi, aldadılması, etibardan su istifadə etməsi, əmlak və ya əmlaka dair hər hansı hüququn ələ keçirilməsi cinayət məsuliyyətidir və həmin şəxslərin şəxsiyyəti müəyyənləşdirmək mümkündür. Məsələn, əgər cinayət törədən şəxs, təqsirləndirilən şəxs ölkə ərazisindədirsə, təbii ki, onun birbaşa məsuliyyətə cəlb olunması istiqamətində hüquq mühafizə orqanları tərəfindən ciddi addımlar atılır və məsuliyyətə cəlb etmək mümkündür. Qanunvericilik də buna imkan verir. Burada cinayətin xarakterindən asılı olaraq, məsələn, dərəcizluq üzrə əməl tövsif oluna bilər, yaxud narkotikaların qanunsuz dövriyyəsi ilə bağlısa həmin maddə üzrə və ya digər maddələr üzrə kiber cinayətkarlıqla bağlı cinayət məcəlləsində ayrıca bir fəsil nəzərə tutulmuşdur. Burada müəyyən informasiya resurslarına daxil olmaqla o məlumatların qanunsuz olaraq ələ keçirməsi, istifadə edilməsi o informasiyalardan. Eyni zamanda şantajla bağlı son dönəmlərdə olduqca vətəndaşların ehtiyatlı olmalı olduğu məqama toxunmaq istərdik ki, ümumiyyətlə, virtual platformalardan istifadə etdiyi zamanı hər hansı sosial şəbəkələrdən, saytlardan olduqca diqqətli olsunlar, şəxsi məlumatların, tanımadıqları şəxslərə müəyyən informasiyaların verilməsi daha sonra onların əleyhinə istifadə olunar. Xüsusən də daha əvvəllər qeyd etmək istəyirik ki, bununla bağlı hədə qorxu ilə pul tələb etmək kimi hallar Respublika arasında olduqca çox idi. Adətən də bu xanımlara qarşı törədilirdi bu cür informasiya, müəyyən fotoşəkillərin və s. ələ keçirməsi metodundan istifadə etməklə. Hesab edirəm ki, vətəndaşlar bu məsələdə olduqca diqqətli olmalıdırlar. Tanımadıqları şəxsə, şəxsi məlumatlarını, eyni zamanda fotoşəkillərini və s. Yəni, hansı ki, onların şəxsi həyatının bir parçası olan informasiyaları qarşı tərəfə ötürməsinlər ki, daha sonra bu şantaj aləti kimi istifadə oluna bilər. Olduqca sərt sanksiyalar nəzərə tutulmuşdur hədə qorxu ilə tələb etməklə bağlı. Lakin, qeyd etdiyimiz kimi, bəzən şəxsiyyətin müəyyən edə bilmədiklərindən hüquq mühafizə orqanları onları məsuliyyətə cəlb edə bilmirlər. Ən yaxşı bu cinayətlərin qarşısının alınması ehtiyatlı davranmaqdır. Hesab edirik ki, istər bank kartlarından istifadə etdikləri zaman, istər şantajın, istər digər
cinayetlerin aleti olmaması için, zarar çekmemesi için, yaxud özünün cinayetkar kimi məsuliyyətə cəlb olunmaması için internet resurslarından, virtual məkandan düzgün istifadə etməlidir. Bu olduqca təhlükəli bir adımdır. Virtual gigiyena qaydaları hesab edilir ki, daha çox məktəb yaşlarında uşaqlara, digər təhsil müəssisələrində xüsusən izah olunmalıdır. Bu təhlükələr əslində bildirilməlidir. Çəkinmək lazım deyil. Siz mobil telefondan istifadə etməyin, kompüter avadanlıqlarından istifadə etməyin deyə yanaşmanın özü düzgün deyil. Hesab edirik ki, hər bir valideyn, hər bir şəxs, hətta özümüz belə bu təhlükəsizlik qaydalarını daim yeniləməliyik, öyrənməliyik bu informasiyaları və bu qaydalara uyğun hərəkət etməliyik ki, bu cinayətlərin qurbanı olmayaq. Təşəkkürümüzü bildiririk sizə, Roman bəy. Ətraflı şəkildə məlumat verdiyiniz üçün təbii ki, virtual aləmdə baş verən cinayətləri biraz tənzimləmək çətin məsələdir. Xüsusilə də əgər başqa bir ölkələrdən bu həyata keçirilirsə, minnətdarlığımızı bildiririk. Hüquqi cəhətdən hansı işlər görülür, bu barədə də bizi məlumatlandırdınız. Belə, dəyərli izləyicilərimiz, təbii ki, virtual aləmdə çətinliklər daha çoxdur, amma artıq yeni bir dövrdür, yeni bir trendlər var və biz də o trendləri izləmək məcburiyyətində qalırıq. Bu səbəbdən də təhlükələr də həyatımızda böyüyür. Az öncə biz qlobal təhlükəsizlik, kiber təhlükəsizlik indeksi barədə məlumat verdik, amma Azərbaycana dair də məlumat verəcəyimizə söz vermişdik. Gəl, Rəsim, onda. Bəli, Azərbaycanın virtual cinayətlərinə mübarizəyə dair bir qlobal təhlükəsizlik indeksi açıqlanıb. İyul ayı üzrə göstəricilər var və ümumi olaraq qeyd edək ki, Azərbaycan 89-dan %31 bal yer tutub və 5 kateqoriya üzrə bu hesablanıb. Kateqoriyalar nələrdir? Legal məsələlər üzrə 20 baldır, texniki hazırlıq 19,19 bal. Digər məsələlər təşkilatı məsələlərdir. Burada Azərbaycanın yeri 13,4 balla qiymətləndirilib. İnsan resursları üzrə təxminən 17 bal və kommunikasiya əməkdaşlıq üzrə 20 bal üzrə dəyərləndirilib. Bir daha xatırladaq ki, ümumi 5 kateqoriya üzrə 89,31 bal verilib Azərbaycana. Və digər bir məsələ istəyirdik ki, keçid edək. Bir il bundan qabaq Ermənistan silahlı qüvvələri yenə də Gəncəyə növbəti ikinci təcavüzünü etdilər və yenə də mülki sakinlərimiz yaralandılar və onların mülki obyektlərinə kifayət qədər zərər dəydi və eyni gündə həm Beyləqana, digər şəhər və rayonlarımızda da ermənilər tərəfindən belə təhdidlər oldu. Artilleriya, raket zərbələrini biz müşahidə etdik. İstəyirdik bununla bağlı. Bəli, əməkdaşımız Xəyalə Mürsəl Gəncədən bağlanacaq. Bugünlərdə, ötən ilin bugünlərində Gəncə ən çox yaralanan şəhər idi və elə bugündə, ötən ilin bugünü də Gəncə eyni təhlükə ilə üz-üzə qalmışdı. Xəyalə bizə geniş şəkildə məlumat verəcək. Eşidirik səni, Xəyalə, buyur, hər vaxtın xeyir olsun. Sabahın xeyir olsun, Xəyalə. Salam, Çinarə. Rasim, sabahınız xeyir dostlar. Bəli, söz vaxtına çəkər. Təxminən bu vaxtlar deməyim, hazırda 11-ə qalıb, saat 12:25 radələri olardı. Deməli, Ermənistanın Gəncəyə raket hücumunun ikinci günü, ancaq ümumilikdə düşən raketlərin üçüncüsü idi bu. Saat 12:25 radələrində şəhərin Nəriman-Nərimanov prospektinə düşür və boş əraziyə düşdüyündən xoşbəxtlikdən tələfat və dağıntı qeydə alınmır. Ondan təxminən 25 dəqiqə sonra isə növbəti, yəni sayca 4-cü raket hazırda dayandığımız məkana, bazara düşür. Deməli, həmin smeç raketi bazarda geyim mağazasının qarşısına düşür, arxada gördüyünüz yeri. Hazırda həmin binada tikinti işləri gedir. İnsanların, bazarın pik saatında insanların daha çox olduğu bir vaxt olur. Ancaq, deməli, 20 dəqiqə əvvəl atılan raket səbəbiylə bu binanın sakinləri vaxtında evakuasiya edilir. Evakuasiya edilir və bu səbəblə də tələfat qeydə alınmır, ancaq yaralı sayı həddən çox olur. Çünki bu həmin yerin qarşısında avtobus parkı yerləşir, mənim solumdadır. Avtobus parkının içərisində olan insanlar, ondan əlavə 100 metrliyində olan ərzaq bazarı var, hansı ki onun içərisində 600-ə yaxın işçi çalışırdı. Həmin insanlar, həmin ərzaq bazarı da metal və şüşə konstruksiyalardan ibarətdir. Onlar çox sayda həmin yerdə yaralılar qeydə alınır. Deməli, həmin günü bazarın 7 hektar ərazisi zərər görür, dağıntılara məruz qalır. Ümumilikdə bu, Ermənistanın Gəncəyə gündüz saatlarında
attığı son raket olur. Növbəti günlər akşam saatlerinde olur ve eyni zamanda attığı son smerç raket olur. Bundan sonraki raket hücumları gece saatlerinde baş verir ve daha çok dağıntılara sebep olan skat raketiyle reallaşır. Dostlar, əlavə suallarınız varsa buyurun. Təşəkkürümüzü bildirik Xəyalə sənə. Bilirik ki, Gəncə həmin günləri xatırlayır və biz bilirik ki, həmin müddətdə Gəncəlilər necə dik ayaqda durmuşdu. İstəyərdik ki, indiki bir ildən sonra Gəncədəki abhavanı bizə çatdırasan. Yəni, həmin günləri necə xatırlayırlar? Bilirik ki, bərpa işləri də aparılır, yenidən qurma işləri görülür və arxada da söylədiyin kimi həmin raket atılan ərazilər də yenidən dikilir. Hansı işlər görülüb bu müddət ərzində və əhali arasında həmin günlərlə bağlı fikirlər nələrdir? Yəni necə xatırlayırlar o günləri? Bəli, əhali sonradan xatırlamaq bir qədər fərqli olur. İst-ist olan zaman başqa olur, sonradan xatırlamaq fərqli olur. Ancaq yenə də əhali qürur hissi ilə xatırlayır o günləri və düşünürlər ki, biz nələrdən keçdik. Cəbhədən gələn xəbərlər əhaliyə o vaxtda stimul verirdi və bugün də qələbə ruhu o vaxtki xatirələri necə deyim belə... Xoş günlər kimi oldu, dağıntılar oldu, tələfat oldu, yaralılar çox sayda oldu, ancaq xoş günlər kimi xatırlayırlar. Çünki onun içində zəfər dadı var idi. 27 il gözlədiyimiz torpaqların qələbə sevinci var idi. Bugün də əhali tez-tez şəkilləri paylaşır, həmin vaxt olanları paylaşır. Dünən biz olduğumuz ərazidə hansı ki raket, ilk raket düşmüşdü. Əhali həmin məhəllənin sakinləri toplaşmışdılar, onlar tez-tez toplaşırlar və bu günləri tək bu indi il dönümlərində yad eləmirlər. Həmişə yad eləyirlər. İnsanlar evlə təmin olunublar, evlər tikilib bəzi ərazilərdə, tikinti işləri gedir, yeni evlər verilib bəzilərinə, kimlər ki razılaşmayıb, onlar üçün yeni evlər tikilib, bərpa işləri də gedir, çünki dağıntının miqyası çoxdur. Burada hazırda dayandığımız bazarda 100-dən çox sahibkar ziyan görmüşdü və onların bərpa işləri aparılır. Beləcə Gəncə dirçəlir, yenə deyirəm, qələbə sevincini bir il çox az bir zaman keçdi. Sanki biz dünən qələbə sevincini dadmışdıq, ona görə də hələ də insanlar qələbə havasındadır burada. Təşəkkürümüzü bildirik Xəyalə sənə. Ətraflı məlumata görə 44 günlük vətən müharibəsi müddətində də hər zaman Xəyalə ilə bağlantı yaradırdıq və bəzən Gəncənin vurulması ilə bağlı kədəri sizinlə bölüşürdü, həmin sakinlərdən müsahibələr alırdı, amma bir il sonra özünün də söylədiyi kimi Gəncə sakinləri həmin günləri böyük qürurla anırlar, çünki qələbə yaşayırdıq həm də baxmayaraq ki, yaralanırdı Gəncə, digər tərəfdən isə ordumuz da sürətlə irəliyirdi, elə ötən ilin bu günlərində. Bu hadisələrə biz bir daha qayıdacağıq, növbəti saatda müraciət etməyə çalışacağıq. Bir neçə bizim üçün, Azərbaycan üçün maraqlı olan iqtisadi məlumatlarımız, xəbərlərimiz var. İstəyərdik onları biz sizə qrafik üzərindən təqdim edək. Söhbət neftin və mavi yanacağın qiymətindən gedir. Buyur, eşitək Çınar. Bəli, Azerlight markalı neftin qiymətləri yanvar və sentyabr aylarında necə olub? Buna diqqət eləyəcəyik. 2020-ci ildə 43 dollardan biraz çox idi qiymət. 2021-ci ildə isə 68 dolları ötüb. Deməli, çox yaxşı artım göstəricidir. Təxminən bir il ərzində 60%-ə yaxın bizim dünya bazarına çatdırdığımız neftin qiymətində bahalaşmanı müşahidə edirik. Ən yüksək göstərici yeri gəlmişən sentyabr ayının 27-sində qeydə alınmışdı. 80,77 dollar. Ən minimal göstəricisə 1 sentyabrda qeydə alınıb, 71 dollar 32 sent hər barelə görə. Söhbət təbii ki, 2021-ci ilin sentyabrında olan göstəricidən gedir. Yəni, sentyabr ayında bilirsiniz ki, neft qiymətlərində artım müşahidə olunur ümumilikdə və proqnozlar ondan ibarətdir ki, 100 dollar həddinə qədər gəlib çıxa bilər və sentyabrda ən minimal göstərici məhz elə birinci günündə yaşanmışdı. Sentyabrın birində bu rəqəm 71 dollar ötmüşdü, amma sürətlə qiymətin artımını müşahidə etdik və sentyabrın 27-sində bu rəqəm 80 dollar ötdü. Amma hal-hazırda daha yüksək bahalaşmanı biz müşahidə edirik. Hətta Brent markasında olan qaraqızılın qiyməti bizim neftdən də yüksək qiymətlərə satılır. Əlbəttə ki, Azerlight markasında olan neftin hələ son qiymətləri bəllidir. Yəqin ki, bugün günorta saatlarında o məlumatlar da təqdim olunacaq. Brent hal-hazırda 81,5 dollara təxminən satılır və bu da 0,2%-li bir bahalaşma deməkdir. WTI markasında olan neftin qiymətində də 78 dollar
dollara yaxın bir artım var. Və bir, məsələn, qeyd edək, mavi yanacağın qiymətində də kifayət qədər 2% yaxın bahalaşmanı hal-hazırda biz müşahidə edirik. Azərbaycan və Gürcüstan müdafiə nazirlərinin görüşü başa çatıb. Buna dair də yeni məlumat var və qeyd olunur ki, bir sənəd də imzalanıb nəticədə və report bu barədə xəbər verir. Qeyd edilir ki, görüşdə iki ölkənin müdafiə nazirlikləri arasında əməkdaşlığın perspektivləri müzakirə olunub. Tərəflər Azərbaycanla Gürcüstan arasında münasibətlərin inkişafından məmnunluqlarını ifadə ediblər və bu münasibətlərin daha da dərin nəşməsinin vacib olduğunu da vurğulayıblar. Belə, dəyərli izləyicilərimiz, çatdıracaqlarımız bunlardan ibarət idi ikinci hissədə, amma üçüncü hissədə də fərqli mövzuların müzakirəsi ilə qarşınızda olacaq. Az sonra isə 24-də xəbər zamanı olacaq və bir neçə dəqiqə sonra biz studiyada olacaq.